Artıq bir neçə gündür Bakının Süleyman Rüstəm 10 ünvanında yerləşən bina ətrafında yaşanan qalmaqal bitmək, səngimək bilmir. 1913-cü ildə tikilmiş bu bina əvvəllər Malakanların ibadət evi kimi fəaliyyət göstərib. Hal-hazırda isə burada Salam Sinema Baku adlı klub fəaliyyət göstərir. Gənclərdən ibarət olan klub üzvləri bir çox sosial layihələrdə yaxından iştirak edirlər. Binada məskunlaşan Salam Sinema Baku adlı klubun gənclərdən təşkil olunmuş üzvləri son günlər bina sahibinin onları binadan çıxarmaq tələblərinə məhəl qoymurlar. Onların fikrincə, onlar binanı tərk edən kimi mülkiyyətçi oranı sökərək yerində bina tikəcək. Qeyd edək ki, klub artıq burada 3 aydır ki, fəaliyyət göstərir. Onlar buranı yer mülkiyyətçisi ilə razılaşaraq kirayə götürüb və eşidəndə ki, bura söküləcək, onlar buna müqavimət göstərməyə qərarına gəliblər. Köhnə kinosatlara yeni bir nəfəs vermək ideyamız var idi. Və bildiyimiz kimi çox kinosatlar uca sökülübdür, Şuşa kimi, Vətən kimi. Bu dəfə biz yeni bir məkan axtaranda bu olduğumuz indi Köhnə Malakan ibadət evini tapdıq. Bu yer bizim üçün çox xoşumuza gəldi. Mən birinci dəfə bura gələndə bura düşdüm. Bizdə məlumat var idi ki, bura sökülmə riski altındadır. Bu yer İctimai yerə çevrildi, çox insan tərəfindən sevildi və bu zamanı bu yerin sahibi də bundan qorxaraq bura düşdü ki, bu yer ictimailəşəcək, bura maraq artır və bunun daha tez sökülməyə riskini daha çox artırdı və bizi buradan çıxartmaq istəyirdi. Hətta biz burada ola-ola hər bir yerə eləmişik müraciətləri. Azərbaycanda olan bütün qurumlara, həmçinin Mehriban xanıma açıq məktub yazmışıq və dünən aldığımız məlumata görə o da bu işlərlə maraqlanır və bu buranın qorunmasına da maraqlıdır. Bina mülkiyyətçisinin rəsmi nümayəndəsi Bəhruz Əhmədov isə deyir ki, bu bina tarixi əhəmiyyət daşımır. Özəlləşdirilən bu binanı onlar 2018-ci ildə əvvəlki sahibindən alıblar və qətiyyən buranı sökmək niyyətində deyirlər. Biz 2018-ci ilin avqust ayında o binanı özəl mülküm almışıq, bizə məxsusdur. 2019-cu ilin fevral ayında bu insanlar gəlib ora zorla soxulublar, məskunlaşıblar bizim xəbərimiz olmadan. Biz onlara bir neçə dəfə xəbərdarlıq eləmişik ki, bizim özəl mülkü tərk eləsinlər. Çünki biz orada özümüz üçün ofis yaradacağıq. Ofis yaradı, kosmetik işlər görəndən sonra ofis yaratmaq istəyirik. Biz xəbərdarlıq etməyimizə baxmayaraq, onlar oranı tərk etmirlər, müxtəlif bəhanələr gətirirlər. Biz də məhkəmə orqanlarına müraciət eləmişik. Qanun çərçivəsində, qanun nə tələb eləyirsə, onlar oradan çıxartsınlar ki, biz öz mülkümüzdə özümüz yerləşə bilək. Orada söküntüdən yəni söhbət gedə bilməz. Çünki biz özünü şəxsi istifadəmiz üçün almışıq. Xatırladaq ki, ötən gün ölkənin birinci vitse-prezidenti Mehriban Əliyeva da öz Instagram səhifəsində bu məsələyə münasibətini bildirib. Azərbaycanın və onun paytaxtı Bakının memarlıq və tarixi irsinin qorunub saxlanılması hər birimiz üçün prioritet məsələdir. Onun həlli üçün həm vətəndaş mövqeyi, həm insanların öz doğma şəhərinin simasına biganə yanaşmaması, həm də fəal ictimai nəzarət gərəkdir. Bakının Süleyman Rüstəm küçəsindəki qədim bina ətrafında yaranmış vəziyyət dövləti nəzarət altındadır. Ölkəmizin mədəni irsinə xələl gətirilməməsi üçün bütün lazımi tədbirlər görülür. Axı, unikal və müxtəlif memarlıq abidələri bizim ümumi sərvətimizdir. Ölkəmizi, şəhərimizi, doğma evimiz, ümumi evimiz kimi qorumalıyıq.